Astara rayonunda 29 yaşlı kişi meşədə asılmış vəziyyətdə tapılıb. Report xəbər verir ki, hadisə rayonun Şümrüt kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1988-ci il təvəllüdlü Vasif Cavadoğlu Musayev səhər saatlarında evdən çıxıb və geri qayıtmayıb. Onun geri qayıtmamağından və telefon zənglərinə cavab verməməyinə narahat olan ailə üzvləri axtarışa başlayıb. Vasif Musayev axtarış zamanı evlərinə yaxın meşə ərazisində ağacdan asılmış vəziyyətdə ölü tapılıb. Onun 3 uşaq atası olduğu bildirilir. Meyit müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Astara rayon prokurorluğunda araşdırma başlanılıb.